إذا كنت تريد أن تكون على مذهب السلف تعلم مذهب السلف. Sual verilir ki, Azərbaycan Darül İslamdır. Hələ bir söz deyir, aydınlıq gətirərdiniz. Ümumiyyətlə, Darül İslam və Darül Küfr məsələsində də ixtilaf var. Yəni, alimlər bəziləri bu məsələyə yanaşır əhkamlar, hökmlər baxımından. Hökmlər baxımından. Əgər orada olan hökmlər şəri hökmlər deyilsə, deyirlər ki, bunlar Darül İslam yox, Darül Küfrdür. Amma alimlərdən bəziləri isə deyir ki, bu insanlara qayıdır. Əgər insanlar ümumi götürəndə müsəlmandırsa, yəni bu ölkə müsəlman ölkəsi sayılır. Və İbn Teymiyyə rahimehullah da o görüşdədir və ona görə daha yaxın olan da budur ki, yəni insanlara qayıdır. Və buyurur ki, əl-kufru leysə vasfan thabitən lid-dar. Yəni küfür hər hansı bir diyara sabit bir vəsf deyildir. Əgər deyir, oranın əhalisi müsəlman olarsa olur, müsəlman ölkəsi, əgər kafir olarsa kafir. Məsələn, Əndəlus, İspaniya müsəlman ölkəsi. Sonra artıq hücumlar oldu belə, kafirlər, əhalisi kafir olduqdan sonra olur kafir ölkəsi. Oldu kafir ölkəsi. Və ona görə daha yaxın olan da odur ki, bu qayıdır əhaliyə. Əgər əhali müsəlmandırsa, müsəlman ölkəsi olur, kafirdirsə kafir ölkəsi.